Abşeron rayon Masazır qəsəbəsindəyik. Zəngilanlı ailələr buradan toplanaraq 29 il ərzində həsrətində olduqları doğma yurtlarına qayıdacaqlar. Onlar çox sevincidirlər, çox həyəcanlıdırlar və bu da əslində təbiidir. Çünki 30 ilə yaxın bir vaxtda erməni silahlı qüvvələri tərəfindən doğma torpaqlarımız, ərazilərimiz düşmən tapdağı altındaydı. Bugün isə artıq haqq öz yerini tapıb. Artıq Zəngilanın əzəli sakinləri öz doğma yurtlarına qayıdırlar. Zəngilan rayonunda ağıllı kənd konsepsiyası əsasında salınan Ağalı kəndinə növbəti köç Masazır qəsəbəsində yerləşən Zəngilan şəhərciyindən yola düşdü. Böyük qayıdışın ikinci mərhələsində 12 ailədən 63 nəfər yurt yuvalarına qovuşur. Kənd sakinləri böyük sevgi, coşqu ilə ata-baba torpaqlarına yola düşdülər. 93-cü ildə biz köçdük, Mahir Bey ilə əlaqədardır, köçdülər, gəldik, biz gəsdə yaşadı. Allah prezidentimizin canı salamat eləsin ki, bizi belə bir şəraitlə yenə dalım, arxaya qaytardılar. Nə də bilərik, bütün şəhidlərimiz Allah rəhmət eləsin. Bizim sevincimizin həddi budur, yoxdur ki, biz bu formu gediriyoruz. Zəngilan rayon sakinləri artıq öz doğma torpaqlarındadırlar, Ağalı kəndindədirlər, çox sevincidirlər və həyəcanlıdırlar, çünki 29 il torpaq həsrətindən sonra yenidən öz ata-baba yurdlarına qovuşdular. Şükür, ay Allah, sana qurban, bu şərait bizə yaradanların köməkləri olsun ki, bu torpağımıza şükür, gəldik çatdı, sevincimizin, nə deyim, danışa da bilmək, kədərlənirəm də, ondan sonra sevinirəm də, sevindin, sevinç kədəridir. 30 ilə yaxın yurt həsrəti ilə yaşayan ailələr yeni salınan və ən müasir infrastruktu olan kənddə onlara verilən evlərdə daimi məskunlaşacaqlar. Köçürülən ailələr əsasən müvəqqəti məskunlaşma yerlərində ən ağır şəraitdə yaşayanlar arasından seçilib. Bu zaman köçürülmək üçün təqdim edilən yaşayış sahələrinin həcmi də nəzərə alınıb. Köçürülənlər arasında 1-ci, 2-ci və 3-cü ağalı kəndlərinin sakinləri var. Bir neçə dəqiqədən sonra artıq öz evləri ilə tanış olacaqlar və onlara deməli, evlərin açarları təhvil olacaqdır. Bildiyiniz kimi, deməli, iyul ayında birinci mərhələ həyata keçirilib və 41 ailə, 201 nəfər artıq öz evlərindədir. Ağalı kəndin deməli, öz evlərindədirlər. Bu bir ay ərzində kifayət qədər böyük işlər görülüb. Bugünkü ailənin deməli, köçmənin içində bizim müəllimlərimizdir. Artıq məktəb son tamamlama işləri həyata keçirilir və 15 sentyabr inşallah birinci zəng deməli olacaq burada. Ümumilikdə ikinci mərhələdə 25 ailədən 125 nəfərin iki qrup şəklində köçü planlaşdırılır. 13 ailədən 62 nəfər olmaqla ikinci qrupun köçü isə sentyabrın 10-u baş tutacaq. Rauf Məmmədov, Ayşən Cümşudova, Sehra Cazadoğlu, ASTV Xəbər.